Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sana da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 16 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Bu asfaltdır. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyətə girişdə sağ tərəfdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Evin fasadı ağlay daşlarından üzlənib. Və bura evin qarajıdır. Aşağıda da əlavə yardımcı otaqları da var. Qaraja iki maşın rahatlıqla daxil olur. Sənədi də qeyd etdiyim kimi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Evin qiyməti 110 min manat, real alıcıya endirim mümkündür. Daxil olaq evə. Və bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10'dur. Qiymət qeyd etdiyim kimi 110 min manat. Real alıcı indirim mümkün. Sol tərəfdə mətbəx yerləşir. Pəncərə səhətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. İkinci yataq otağı. Dəhlizin sonunda solda yerləşir. Hamam və sanitar qovşağı və burada üçüncü yataq otağı. Girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Evin qiyməti 110 min manat. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış olmaq olar. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsində 3 sot yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 110 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.